А начинается вывод армянских войск со всех оккупированных земель Азербайджана. Rusiya sülh məramlıları bölgəni tərk etmək istəməyən erməni silahlılarına xəbərdarlıq edib. Ağdamda döyüş mövqeylərini tərk etmək istəməyən erməni silahlıları mühasirəyə alınıb və xəbərdarlıq edilib. Rusiya sülh məramlıları erməni terrorçularına silahları yerə buraxın və təslim olun. Bu torpaqlar artıq Azərbaycan ordusunun nəzarətinə keçəcək. Sənin ölümün heç bir şey dəyişməyəcək deyə dəfələrlə xəbərdarlıq edib. Ваше сопротивление потеряло смысл. Ваша смерть уже ничего не изменит. Предлагаем вам положить оружие. Машалла, машалла. Ушарутин, ушарутин. А теперь на армянском. А если бы на Человек 12 попали в окружение. Вот их пытаются их живыми взять. Анонс дают на армянском и на русском. Чехласалар гражалы. Вот на армянском.